Müharibənin nəticələri də mən deyən kimi oldu. Biz Cəbrayılı, Füzulini, Zəngilanı, Qubadlını, Murov dağı, Suqovuşanı, Hadrutu, Xocavənd rayonunun böyük hissəsini və Şuşanı hərbi yollarla azad etdik. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev xalqa müraciətində deyib. Döyüş meydanında düşmənin belini qırdıq. Şuşanın azad olunmasından bir gün sonra 70-dən çox kəndin azad edilməsiylə düşmən diz çöktü. Kapitulyasiya aktına imza attı. Hələ ki bilmirəm harda, bunu gizlədirlər. Yəqin ki nə vaxtsa bizə deyəcəklər. Paşinyan, harda imzalamısan sən bu kapitulyasiya aktını? Ancaq məcbur olub bizim şərtlərimizi qəbul edib deyə prezident əlavə edib.